Salam əziz Cəlilabadlılar. Cəlilabadın mərkəzində Dədə Qorqud küçəsində 4 otaqlı həyət evi kirayə verilir. Qiymətlər ayrı-ayrıdır. 3 otaqla versək 400 manata, 4 otaqla versək 500 manata. Həyətimizi izləyicə ətraf təqdim edək. Sanitar qovşağı hamam həyətdədir. Ev yeni təmirdən çıxıb. Bura hamamdır, geyim otağı və hamam, duş otağı. Bura isə sanitar qovşağıdır. Və həyətində letni balkonu var. İzləyicə ətrafı təqdim edək. Letni balkonudur. Və keçid edək evimizlə yaxından tanış olaq. Evimizin bura koridor, dəhliz hissəsidir. Keçirik birbaşa salon hissəmizə. Bura evimizin salonudur, qonaq otağı. Mətbəxini təqdim edək. Yeni təmirdən çıxıb, əşyaların hamısı var. Paltar, yuyan, soyuducu, kondisioner, televizor. 2 televizordur. Və bura birinci yataq otağı. Diqqətlə izləyin ki, sonda ətraflı məlumat veriləcək. Bura isə ikinci yataq otağı. Bura isə üçüncü yataq otağı. Yataq otağında televizorumuz var və qonaq otağında da var. Və keçid edək salonumuza. Gördüyünüz kimi əziz izləyicilər, ümumi 4 otaqdır. 3 yataq, 1 qonaq, mətbəx, sanitar qovşağı, hamam evin həyətindədir. Evində hər bir şəraiti var. Əgər 4 otaqdan versək, 3 yataq, 1 qonaqla versək 500 manatdır. Otağın birini bağlasaq, 2 yataq, 1 qonaqla versək 400 manatdır. Və istilik sistemi İran sobası da hal-hazırda. Amma kim istəyərsə qiymətə qarışacağı yoxdur. Kim istəyərsə kombi sistemi bir həftəyə 10 günə hazırlayıb verə bilərik. Qiymət 400-dən 500 manat arası dəyişir otaq sayına görə. Şərait isə eyni şəraitdə qalacaq. Hər bir şəraitdə var. Paltaryan soyuducu, kondisioner, televizor və Wi-Fi-nə kimi var. Qiymət 405 manat. Kim istəyirsə 050 629 67 57 mərkəzə yaxındır, məsləhətdir. Kim istəyirsə əlaqə saxlasın, ətraflı məlumat alsın.